Azərbaycan regionda yaratdığı yeni reallıqlardan sonra artıq bütün dünya ölkələri demək olar ki, Azərbaycanın ərazi, əhali və suverenliyi ilə tam şəkildə razılaşıb. Amma indiki məqamda da, bugünümüzdə də Azərbaycan dəfələrlə regionda və bölgədə sülh quruculuğuna töhfə versə də, qarşı tərəf, təbii ki, söhbət Ermənistandan gedir, hər vəclə bu prosesi ləngidir. 2020-ci ilin vətən müharibəsindən və 2023-cü ilin antiterror tədbirlərindən sonra Azərbaycanın mövqeyi açıq-aşkar ortadadır və Azərbaycan bu münaqişədə ən çox əziyyət çəkən tərəfdir. Sözün bütün əsl mənasında, həm torpaqlarını itirmək baxımından, həm də məcburi köçkünlərin öz el obalarından didərgin düşməsi baxımından. Bu, hətta əsrlər əvvələ də gedib çıxır. Və hazırda bu mövzu ilə bağlı studiyamızın qonağı var, Qərbi Azərbaycan İcmasının İdarəyyətinin sədri Əziz Ələkbərov və biz Əziz müəllimlə bir tarixi ekskursiya eləyəcəyik və gələcəkdən də həmçinin danışacaq. Əziz müəllim, xoş gördük studiyamızda. Sizin bu yaxınlarda bir statusunuz var idi və həmçinin Azərbaycan mediasında bir açıqlamanız da olmuşdu və həmin o hadisələrdən sonra yəqin ki, bütün jurnalistlər sizi axtarıblar və bizim üçün maraqlıdır. Siz orada qeyd etmişdiniz ki, yaxın günlərdə 1987 və 91-ci illərdə Qərbi Azərbaycanda Azərbaycanlı əhalisi Ermənistanda dövlət səviyyəsində soyqırımına məruz qalmış kənd, qəsəbə və şəhərlərimizin dəqiq sayını və adlarını elan edəcəyik və sözünüzlə qeyd etdiniz ki, burada qeyri-adi heç nə olmadığı halda Ermənistan bir narahatçılıq keçirir və maraqlıdır ki, Ermənistanın bu narahatçılığın arxasında nə dayanır? Əvvəla dəvətə görə təşəkkür edirəm. Bilirsiniz, Böyük Ermənistan mifi, qondarma Böyük Ermənistan mifi başda olmaqla Ermənistan, erməni tarixi o qədər yalanlar, saxtakarlıqlar üzərində qurulub ki, Qərbi Azərbaycanla bağlı, Qərbi Azərbaycan həqiqətlərlə bağlı ortaya qoyulan hər bir fakt, sənəd, sübut onları vahimiyyə salır. Çünki tarixdən özləri də bilirlər ki, min illər boyu bu ərazidə azərbaycanlılar yaşayıb və min illər boyu burada soydaşlarımız çox zəngin mədəni irs yaradıblar və ermənilərin bu ərazilərə köçünün, köçürülməsinin dəqiq tarixi var və bu tarixin, bu həqiqətlərin ortaya qoyulması ermənilər üçün təbii ki, hər dəfə xof yaradır. Ermənilərin qorxmağının bir səbəbi də ondan ibarətdir ki, bu 10 illər boyu erməni yalanlarını, erməni saxtakarlıqlarını bütün dünya boyu yayıblar və bu həqiqətlər, Qərbi Azərbaycan həqiqətləri ortaya qoyulduqca artıq bu erməni yalanları ifşa olunur. Ermənilərin əsl siması üzə çıxır. Mən belə hesab edirəm ki, ermənilərin qorxusu, vahiməsi bundan irəli gəlir. Əslində qalanda, dediyiniz kimi, 44 günlük müharibədən sonra və antiterror əməliyyatından sonra Azərbaycan rəhbəri dəfələrlə sülh əlini uzadıbdır və regiona sülhün gəlməyini, barışın gəlməyi üçün bütün addımlar Azərbaycan tərəfindən, Azərbaycan rəhbərliyi tərəfindən atılıbdır. Ermənilər bunu qulaq ardına vursalar da. Və bu gün də Azərbaycan bu siyasətində davam eləyir. Əziz müəllim, növbəti sualıma keçməzdən əvvəl belə bir şey demək istəyirəm ki, ümumiyyətlə, Ermənistan və Azərbaycan artıq Qazaxın 4 kəndi məsələsindən sonra biz dəfələrlə bildiririk ki, iki tərəfli münasibətlərdə müəyyən həll yolları tapır. Üçüncü və müdaxilə olmur, üçüncü tərəfə müdaxiləsi olmur və Azərbaycan, Ermənistan hər ikisi özü hansısa bir məsələni müzakirə edəndə bir nəticə ortaya çıxır. Amma indiyə qədər həmin bu sülh prosesinin ləngiməsi məsələlərində biz xarici qüvvələrin, xarici ölkələrin müdaxilələrini də görürük. Məsələn, Ermənistanın Kanadadakı keçmiş səfri Ara Papyan da dırnaqarası narahatlığını ifadə edib və bildirib ki, Nikol Paşinyanın vəd etdiyi gələcək gəlir. Yeni qonşuları qarşılamağa, üzr istəməyə və təzminat ödəməyə hazır olun siyahıda 250 mindən çox ad var. Buna münasibətinizi mən bilmək istəyirəm və həm də bir qərəzli, kinayəli açıqlamadır bu açıqlama. Regionda siyasi və iqtisadi maraqları olan beynəlxalq güclər, xarici qüvvələr, dövlətlər Ermənistanı hər dəfə regionda təcavüzə, qonşularla düşmənçiliyə sürüklüyüblər, işğala sürüklüyüblər və 200 il bu cür davam eləyib və bu erməniləri bugünkü uçurumun qarşısına qədər gətirib çıxarıb. Yəni, Azərbaycan torpaqlarını işğal eləmək, regionda sabitliyi
pozmaq, regiona sülhün, əmin, amanlığın gəlməsinin qarşısını almaq həmin qüvvələrin marağı olubdur. Çünki bulanıq suda balıq tutmaq asan olur. Və bu gün dediyiniz kimi Azərbaycanla Ermənistan arasında iki tərəfli danışıqlar gedəndə bu xalqlar, bu dövlətlər bir-biri ilə dil tapa bilirlər. Amma bu da təbii ki, Ermənistan regionda marağı olan bəzi güclərin maraqlarına cavab vermir. Ona görə də hər dəfə erməni diasporu vasitəsilə, lobbisi vasitəsilə bu prosesi pozmağa, düşmənçiliyi davam elətdirməyə, regionda qeyri-sabitliyi davam elətdirməyə çalışırlar və Papyan da onlardan biridir. Çünki Papyanın mənim həmin statusuma heç bir dəxli olmayan mövqeyi bir daha göstərir ki, xarici qüvvələr yenə də Papyan kimilərin vasitəsi ilə regionda qeyri-sabitlik yaratmağa çalışırlar. Əslində qalanda Papyanın dediyi bölgəyə, Ermənistana yeni qonşular gəlir və dediyi bu insanlar yeni qonşular deyil, bu insanlar yəni sonuncu deportasiya zamanı 1987-1991-ci illərdə o ərazidən qovulan insanlar məhz Qərbi Azərbaycan sakinləri olub, Ermənistan Respublikasının vətəndaşları olublar. Müharibənin birinci mərhələsində bu insanlar ata-baba yurtlarından qovulubsa və bu müharibə başa çatıbsa, bu müharibənin münaqişənin nəticələri aradan qalxırsa, təbii ki, bu müharibənin tərkib hissəsi kimi zərər çəkən bütün insanların taleyinə aydınlıq gətirilməlidir. O cümlədən də ata-baba yurtlarından, öz doğma evlərindən qovulmuş azərbaycanlı qaçqınlar öz kəndlərinə qayıtmalıdır. Bu, əslində Ermənistana nə ərazi iddiasıdır, nə də bir başqa məsələ. Çünki biz Qərbi Azərbaycan icması olaraq dəfələrlə bildirmişik ki, Ermənistan vətəndaşlığını qəbul eləmək şərti ilə biz öz ata-baba yurtlarımızda qayıdıb ermənilərlə yanaşı yaşamağa hazırıq. Əslində qalanda cənab prezident də dəfələrlə erməni xalqına müraciət eləyib ki, Azərbaycan vətəndaşlığını qəbul eləmək şərti ilə Azərbaycanda 1990-cı ilə qədər yaşanmış ermənilər qayıdıb Azərbaycan vətəndaşlarının malik olduğu hüquqlara malik olaraq yaşaya bilərlər. Və biz Azərbaycan prezidentinin bu bəyanatı səviyyəsində Ermənistan rəhbərliyindən təbii ki, bəyanat gözləyirik, belə bir çağırış gözləyirik və bununla bağlı da Ermənistan rəhbərliyinə, baş nazirinə müraciət eləmişik. Təbii ki, hələlik buna cavab almamışıq. Yəni, o insanların öz doğma ocaqlarına qayıtmağı onların doğal haqqıdır, onların təməl hüququdur, beynəlxalq hüquqa söykənən haqqıdır və hər bir insanın doğulub boya başa çatdığı əraziyə getmək, sərbəst gedib gəlmək, orada yaşamaq hüququ beynəlxalq qanunlar vasitəsilə tanınır və bizim də tələb elədiyimiz bundan artıq heç bir şey deyil və yanlış olaraq və qərəzli şəkildə bilərəkdən bizim bu haqqımız, bizim bu çağırışlarımız, bizim bu müraciətlərimiz bizim Ermənistana ərazi iddiası kimi yozulur ki, bu tamamilə ədalətsiz mövqedir. Hətta onların jurnalistlər də öz yazılarında bunu qeyd edirlər. Mətbuat nümayəndələri ki, Azərbaycan Ermənistana qarşı ərazi iddialarındadır. Baxmayaraq ki, Ermənistan artıq illər idi ki, Azərbaycan torpaqlarını işğal altında saxlamışdı və tarixi həqiqətlərdən danışırıqsa, həmin ərazilərin Azərbaycan torpağı olduğunda bütün hər kəs bilir, elə ermənilərin özləri də bilirlər. Siz çox yaxşı bir mövzuya toxundunuz, vətəndaşlıq məsələsinə, reinteqrasiya məsələsinə. Amma biz ermənilərin antiterror tədbirlərindən sonra reinteqrasiyaya necə bir münasibət göstərdiyini də gördük, əziz müəllim. Yəni, onlar heç isti yanaşmamışdılar Xankəndi və ətraf ərazilərdə qalıb yaşamağa. Və sizin fikrinizcə, siz özünüz də artıq neçə il proseslərin içərisindəsiniz? Sizcə ermənilər gələcəkdə 90-cı illərə qədər Azərbaycan arasında yaşayan ermənilər bu reinteqrasiya məsələsində necə münasibət göstərə bilərlər Azərbaycana qayıtmaq üçün? Yəni, istəyə bilərlər? Mən sizə belə bir məsələ deyim. Təbii ki, bu dövlətlərimiz arasında söz sazişi bağlanacaqdır. Bu qaçılmaz bir prosesdir. Biz sonuncu deportasiya zamanı Ermənistandan qovulan qaçqınlar öz ata-baba yurtlarımıza qayıdıb ermənilərlə birgə yaşayış
istəyində olan bir qurumuq, təşkilatıq və bölgəyə sülhün gəlməsi üçün həm Ermənistanda, həm Azərbaycanda ermənilərlə Azərbaycanın birgə yaşayışı qaçılmaz bir məsələdir. Yəni bu gələcəkdə regiona həmişəlik sülhün gəlməyisi üçün çox vacib bir məsələdir. Çox təəssüf ki, ermənilər bunu qəbul eləmək istəmirlər. O ki, qaldı Azərbaycandan gedən bir qrup ermənilərdən gedir söhbət. Onların böyük bir hissəsi son 30 ildə bu ərazilərə köçürülmüş insanlar idi, müxtəlif xarici ölkələrdən və bir hissəsi də Azərbaycan xalqına və dövlətinə qarşı dövləti və hərbi cinayətdə olmuş insanlar idilər ki, təbii ki, onlar da bilirdilər ki, bu cinayətlərin cəzası mütləq olmalıdır. Amma heç bu dövlətimizə qarşı, xalqımıza qarşı heç bir dövləti və hərbi cinayətdə olmayan ermənilər heç bir narahatçılıq keçirmədən də Azərbaycana qayıdıb reinteqrasiya olub yaşaya bilirlər. Zaten Azərbaycanda minlərlə erməni bu gün də yaşayır. Amma çox təəssüf ki, Ermənistanda sonuncu deportasiya zamanı Ermənistandan qovulan insanların qovulan zamanı Ermənistanda Ermənistan dövlətinə və xalqına qarşı heç bir dövləti və hərbi cinayət olmayıb və o insanlar qayıdıb birgə yaşayış şəraitində öz atababa yurtlarında yaşamağa hazırdılar. Əziz müəllim, biz fikrimizin əvvəlində sizin statusunuza diqqət çəkdik və bildirdik ki, orada bir siyahıdan söhbət gedir. Rəqəmlər tam hazırdır mı, yekunlaşdırmışsınız mı və təxminən söhbət neçə rəqəmdən gedir, nə qədər bir rəqəmdən gedir? Bildiyiniz kimi 90-cı illərin əvvəllərində torpaqlarımız ermənilər tərəfindən işğal, Ermənistan tərəfindən işğal olunandan sonra Qərbi Azərbaycan məsələsi qaçqınlarımızın problemləri bir növ arxa plana keçdi. Çünki qarşımızda Qarabağ boyda bir problem və 1 milyona yaxın məcburi köçkünümüzün taleyi var idi. Amma o vaxtı isti-isti bir siyahıya alma aparıldı və Dövlət Qaçqın Komun və Azərbaycan Qaçqınlar Cəmiyyətinin birgə arayışı elan olundu. Bu arayışa görə sonuncu deportasiya zamanı indiki Ermənistan ərazisindən 49.928 ailədə 250 minə yaxın insanlarımız qaçqınlığa məruz qalmışdılar. Təbii ki, biz bu siyahılara sonradan bir daha diqqət yetirdik. Çünki həmin dövrdə təkcə Azərbaycana yox, qonşu respublikalara, misal üçün Gürcüstana, Rusiyada üst tutan insanlarımız olmuşdu. Ona görə eyni zamanda hərbi xidmətdə olan insanlarımız vardı. Tələbələrimiz müxtəlif SSR-nin ali təhsil müəssisələrində oxuyurdular. Bunlar o qaçqınların siyahılarına düşməmişdilər. Təyinatla müəyyən yerdə əmək fəaliyyəti ilə məşğul olanlar vardı. Və bizim təxmini siyahıya almamız bu rəqəmin 300 minə yaxın olduğunu göstərirdi. Amma Qərbi Azərbaycan icması yaradıldıqdan sonra biz dəqiq adlı siyahının tutulmasına başladıq. Çünki bizim strukturumuz belədir ki, bizim Qərbi Azərbaycanın 1988-ci ilə qədər ki, ərazi inzibati bölgüyə görə bütün rayonları və kəndləri üzrə icmalarımız fəaliyyət göstərir və biz o icmalar vasitəsilə çox sürətlə siyahı almanı yekunlaşdıra bilirdik. Və dəqiq siyahı alma yekunlaşandan sonra məlum oldu ki, bəli, 300 minə yaxın soydaşımız qovulubdu həmin vaxtı. Sonuncu deportasiyada. Bəli, sonuncu deportasiya zamanı. Biz bu siyahını təbii ki, idarə heyətimizin qərarı olandan sonra sonuncu nəfərinə qədər elan eləyəcəyik geniş ictimaiyyətə. Artıq bu yekun siyahı olacaqdır. Və eyni zamanda biz ailələrin sayını elan eləyəcəyik və eyni zamanda biz o vaxtı ermənilər tərəfindən Qərbi Azərbaycanda soydaşlarımız qovulan kəndlərin, qəsəbələrin və şəhərlərin də dəqiq adlarını və saylarını
geniş ictimaiyyətə açıqlayacaq. Səbirsizliklə gözləyirik, əziz müəllim. Və sonuncu sualımı vermək istəyirəm, vaxtımız azalır. Hazırda Ermənistanda göründüyü kimi siyasi proseslər mürəkkəb şəkildədir və orada keşiş inqilabı oranın dəstəkləyənlər iqtidara qarşı müqavimət hərəkatındadırlar və Paşinyanın Azərbaycanla sülh müqaviləsi imzalamasına qarşı çıxırlar. Və indi biz bu məsələni də müzakirə edirik və sizin bu açıqlamanızdan sonra həmin bu saziş imzalamağa meyilli olan Paşinyan hakimiyyətinə qarşı hazır ki, müxalifətin fikri necə ola bilər? Yəni ki, onlar ona qarşı çıxa bilərlərmi? Birincisi... İstifadə etməzlərmi? Zaten onlar onsuz da dövlət çevrilişi etmək istəyirlər. Birincisi, Azərbaycan öz siyasətini qonşu respublikada gedən ölkə daxili siyasi proseslərə uyğun şəkildə qurmur. Azərbaycanın sabit siyasəti var, Azərbaycan beynəlxalq hüquqa söykənən siyasət yeridir və mövqeyində, qətiyyətində qətidir. Bunu cənab prezident dəfələrlə elan eləyibdir. Və Ermənistan siyasiləri də, Ermənistan ictimaiyyəti də bilməlidir ki, bayaq dediyim kimi bölgəyə əbədi sülhün gəlməsi üçün bu iki xalq həm Ermənistanda, həm Azərbaycanda birgə yaşamalıdırlar. Və bu biz qaçqınların da, Qərb Azərbaycan qaçqınlarının da hüquqlarıdır. Ona görə elə hesab eləyirəm ki, Ermənistan ictimaiyyəti artıq bölgədə yaranmış reallığı tam dərk eləməlidir və bugün bölgədə gedən proseslərlə tam hesablaşmalıdır və təbii ki, bu reallıqların sırasına Qərb Azərbaycandan bu müharibə, Qarabağ müharibəsinin tərkib hissəsi kimi indiki Ermənistan ərazisindən qovulan azərbaycanlı qaçqınların öz ata-baba yurtlarına qayıtması məsələsi də dayanır və Ermənistan ictimaiyyəti anlamalıdır ki, bu onların beynəlxalq hüquqa söykənən haqqıdır. Təşəkkür edirəm, çox sağ olun, əziz müəllim, minnətdaram. Sağ olun. Bəli, qeyd edelim ki, studiyamızın qonağı Qərbi Azərbaycan İcmasının İdarə Heyətinin sədri Əziz Ələkbərli idi və biz Əziz müəllimlə Qərbi Azərbaycanda 1987 və 1991-ci illərdə oradan deportasiya olunan şəxslərlə bağlı siyahıya alınmada son vəziyyətlə əlaqəli müzakirələr apardıq və yaxın günlərdə də Qərbi Azərbaycan icması bununla bağlı statistikanı açıqlayacaq və biz də bu məsələni, bu mövzunu diqqət mərkəzində saxlayırıq və Qərbi Azərbaycan icması ictimaiyyətə həmin siyahını açıqlayan kimi dərhal yenidən studiyamızda görməkdən şad olarıq. Bizdən hələlik bugünlük bu qədər, sabah eyni saatda görüşəcəyik. Thank you.